yaxşı sənətkar olmaq üçün görə yaxşı insan olasın. Bilirsiniz, biz səhnədə hərdən padşah rolu oynayırıq, şah rolu oynayırıq. Zülmükar padşahları rolu oynayırıq, səhnədə zülm eləyirik. Səhnədə milyonlar bağlayırıq. Amma özümüz görürsən ki, qurum qarşısında dolanırıq. Yaxşı aktyor olmaq üçün görə yaxşı insan olasın. Onda bir-birini tamamlayırlar bunlar. Mənim nəzdimdə elədir. Amma çox təəssüf olsun ki, bizdə yaxşı aktyorlar olub, insan kimi mən tanıyırım onları. Nətə edərlər, xeyrə şərə yaramayıblar. Amma elə adamlar da var ki, həqiqətən, gözəl aktyor olublar, gözəl insan olublar. Mənə ən yaxın əsgərlik olub. Bizim yadımda, yaxşı yadımdadır ki, bizim diplom işimiz idi. Kəramov oynayırdım mən, toy əsərində. Bunu drama səhnəsində oynadıq və bunu Respublika televiziyası ilə birbaşa transferasiya elədilər. Səhərsi günü gəldim teatra. Gəldim teatra, gördüm truppa müdürünün otağında Ələsgər Əlikbarov oturub o truppa müdürünün yerində. Məni görən kimi dik durdu ayağım. Yaxın gəl, gəldim yaxın. Halal olsun oğlum, deyir, halal olsun. Mərdəkanda baxırdım, bağda deyir, halal olsun. Sən indi bu detaylar, bu səhkinə götürsən, sənlə yaxşı aktyor olar. Neysə, çox təriflədi məni. Ümumiyyətcə, Ələsgər Əlikbarov mən çox sevirdim, çünki Günəş onun oynadığı tamaşalarda. Arada belə bir söhbətimiz olmuşdu və çox adam da deyirdi ki, evləniz Hamlet oynamaq istəyir. Bəli, hətta bizim gözəl nətədiyərlər, bizim o yaşımız, gözəl dostumuz Axşın Babayev, hətta bu barda, yadımdasa 55-ci ildə, 54-cü ildə qəzətdə yazmışdı. Adını məqaləm belə idi, Səhnə Həyatdır, orada işte, bəli, arzum edə oynayayım. Bilirsiniz, mənim fikrimdə, mənim nətədələrim, elə fikirləşirəm ki, ay, bu komik aktyor deyil. Ay, bu dramatik aktyor deyil, əlbəttə. Yox, bu dramatik aktyor deyil. Aktyor görəyim, komediyada oynasın, aktyor görəyim, dramatik rolda oynasın, aktyor görəyim, faciə rolda oynasın. Bəli. Mən elə başa düşürəm ki, hər bir aktyor özünə elə tərbiyə eləməlidir. Və ona arzum odur ki, torpağımızda əminəmanlıq olsun. Torpaqlarımız geri qaytarılsın. Xalq dərindən azad nəfəs alsın. Boğazdan yuxarı yox, ürəkdən gülsün. Mən inanıram ki, bu belədə olacaq. Eyni zamanda bizim yeni rəhbərlikdən arzum odur ki, bizim incəsənətdə də dönüş yaratsınlar. Teatrımızda, kinomuzda dönüş yaratsınlar. Onlara nəzarəti biraz da artırsınlar. Çünki teatr özünüz bilirsiniz ki, tribunadır. Bu, hökumətimizin dediyinin həyata keçirir. O proqramı həyata keçirir. Onlar üçün də mütləq nəzarət olmalıdır.